Hörmətli tamaşaçılar, əziz Qarabağlılar, bugün yenidən Qarabağın ən gözəl dilbər güşələrindən biri olan Xankəndi şəhərindən hər birinizi salamlayıram. Möhtəşəm havası, möhtəşəm doğrudan da təbiəti olan Xankəndidən hər birinizə doğma eldən salam olsun. Gözəl, həqiqətən də Zəfər Parkından hər birinizə salam olsun, əziz Azərbaycan xalqı. Bugün mən bura tək gəlməmişəm. Mingəçevirdən Ələsgər əmimlə birlikdə səfər etmişik. Əmi, xoş gördük səni Qarabağda, bu gözəl diyarda. İlk dəfədir ki, Qarabağa ayaq basırsınız, Xankəndinə. Uzun müddətdir ki, hörmətli tamaşaçılar, Ələsgər əmim Mingəçevirdə demək olar ki, məcburi köçkün həyatı yaşayırdı, hələ də yaşayır və ev verilməyib hələ ki. Mingəçevirdə Kür Kastisasında olurlar hal-hazırda. Elə səfəriniz də Mingəçevirdən Xankəndinədir. Nə hisslər keçirirsiniz bu gözəl diyarda? Allah bu şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Qazilər can sağlığı versin ki, bu torpaqları bizə qaytardılar. Şükür Allah. Allah prezidentimizə dəyməsin. Allah bütün şəhidlərə rəhmət olsun. Amin inşallah. Oradan da bəli, sevindiyimdən vallahi minnətə danışım ki, çox həqiqi sevinəm. Mən hələ inanmıram ki, mən Xankəndinə gəlir. Burada çıxış edirsiniz. Bəli. Kim inanardı ki, 30 ildir bizim torpaqlarımız işğaldaydı. 30 ildən artıq inanmazdı ki, yəni Xankəndinə. Xankəndindəki özlər. Bəli, özlər. Konkret olaraq heç kimin ağlına gəlməzdi. Heç kəs inanmaz ki, hə, bəli. Belə bir gündə hal-hazırda doğrudan da yayın ən isti günlərindən biridir, amma bu dəqiqə Xankəndidə möhtəşəm hava var. Özün izah elə, necədir buranın havası? Çox gözəl, çox gözəl. Allah sərinliyi geçirir. Mingəçevirin havası yaxşıdır, buranın havası yaxşıdır. Bura gözəldir. Bu bizim Zəfər parkımızdır. O da Zəfər Müzeyi, Zəfər tağıdır. Burada 44 dənə belə pilləkən var. Hansı ki, hər pilləkəndə də baxın, 27 sentyabrdan düz torpaqlarımız işğaldan azad olunan günə qədər, yəni 8 noyabra qədər, daha sonra ən axırıncısı isə bilirsiniz ki, 23 saat ərzində bizim o yerdə qalan, hansı ki, Xankəndi, Ağdərə, Xocalı, biz, necə deyərlər, işğaldan azad etdik cəmi 23 saata. Və indi Xankəndidə belə gözəl istirahət edirik. Ölkənin hər yerindən, hörmətli tamaşaçılar, hal-hazırda biz Xankəndidə görə bilirik. Çünki gün ərzində nə qədər yerli turistlər ölkənin müxtəlif bölgələrindən bura səfərə gəlirlər. Bəli, dediyim kimi də düz 8 noyabr Şuşanın alınan günə qədər bax bu pilləkənlər davam edir və tarixi ilə hansı kəndlər alınıbdır, hamısı bir-bir burada öz əksini tapır. Bəli, əmi, gördüyünüz kimi, bax, bayaq az öncə izah elədiyim kimi, bütün pilləkənlər hərəsi həmin günü əks elətdirir və burada hansı kəndlər işğaldan azad edilib, hamısı burada əks olunur. Məsəl üçün, 3 oktyabrda Mehdili kəndi, Quycaq kəndi, aşağı Əbdürrəhmanlı kəndi, Suqovşan kəndi, Talış kəndi, aşağı Maralyan kəndi, Şəybəy kəndi, Çaxırlı kəndi, necə deyərlər, 3 oktyabr 2020-ci il tarixində işğaldan azad olunub. Hər birisi də burada öz əksini tapır. Ayın 4-də də Cəbrayıl şəhəri daxil olmaqla Şükürbəyli kəndidir, Çərəkən kəndidir, Horovlu kəndidir və digər kəndlər ki var Cəbrayıla aid. Onlar da 4 oktyabr tarixində işğaldan azad olunub və bu tarix düz 8 noyabra kimi davam edir. İndi gəl biz gedək yavaş-yavaş Zəfər tağına doğru və bütün tarixlərlə bir-bir tanış olaq. Allah bu şəhidlərə rəhmət etsin, halal olsun onlara ki, valideynlərə halal olsun ki, belə oğul yetişdiriblər ki, bu torpağı da aldılar, verdilər bizə. Sağ olsunlar. Allah rəhmət etsin şəhidlərimizə. Amin inşallah. Allah prinsiyetində canı sağ eləsin ki, düz yer, o dəmir yumruq var. Elə onun belə vaxtında deyir ki, nə etmək lazım, özü bilirmiş. Əlbəttə. Belə ona görə də o deyir, bilirəm ki, nə etmək lazım, o özü yaxşı bilir. Halal olsun, öpürəm onun alnından. Vaxtı da çatdı, torpaqlarımız işğaldan azad elədi. Bilirdi ki, nə vaxtları bəli qardaş, o bilir. Torpağı almaq lazımdır. Birinci növbədə gərək hər şey hazır olsun ki, bütün hərbi əskərlərimiz,
hərbi təchizatımız, Bəli, bəli, şeylər. mühəndis istehkam işləri, gərək hamısı hazır olaydı ki, Bəli, biz torpaqlarımızı azad etmək üçün şərait yaranardı. Düzdür, O şərait də yarandı, bütün hər şey hazır oldu və 44 gün içində torpaqlarımızı azad elədi. Halal olsun prezidentimizə. Allah onun canını sağ eləsin. Çox gözəl. Öpürəm hamısını. Əmi, aşağıda dedimi, bu pilləkənlərin bir qutaracaq nöqtəsi var. 8 noyabra qədər. Hansı ki 44 günlük müharibə bitdi. Daha sonra isə danışıqlar getdi və 20 noyabr 2020-ci ildə Ağdam şəhəri və 71 kənd heç bir tüfəng, top, raket istifadə edilmədən, heç bir əskərimizə ziyan dəymədən ermənilər bizə təhvil vermək məcburiyyətində qaldılar. Düzdürmü? Onda hörmətli prezidentimizin göstərişindən oldu. Dəmir yumruq yerində əlbəttə ki, dediyi kimi. O dediyi kimi hər birisi mərhələ-mərhələ həyata keçdi. Daha sonra 25 noyabr 2020-ci ildə Kəlbəcər rayonunu biz işğaldan azad etdik. Ermənilər bizə təhvil verdilər və bizim əskərlərimiz artıq Kəlbəcər rayonunda idi 25 noyabrda. Sonra necə deyərlər, 1 dekabr 2020-ci ildə Laçın rayonu qeyri-şərtsiz ermənilər bizə təhvil verdilər. Laçın rayonu tamamilə bizə verildi. Daha sonra isə bildiyiniz kimi 2 il sonra, 3 il sonra nə baş verdi? 2023-cü ildə 20 sentyabrda biz antiterror əməliyyatına başladıq. Cəmi 23 saat ərzində bizim igid, qəhrəman övladlarımız antiterror əməliyyatı həyata keçirdilər. Görün, haranı işğaldan azad etdilər. Bax, indi bu günləri təmiz havasını udduğumuz Xankəndi şəhəri. Çox gözəl havası var, təmiz havası var. Xankəndi şəhəri və bir yaşayış məntəqəsi, Xocalı şəhəri və 42 yaşayış məntəqəsi, daha sonra Xocavənd şəhəri və 36 yaşayış məntəqəsi, Ağdərə şəhəri və 52 yaşayış məntəqəsi, Şuşa rayonu və 34 yaşayış məntəqəsi biz işğaldan azad etdik və Azərbaycan dövləti, Azərbaycan xalqı suverenliyini bərpa etdi. Bütün torpaqlarımız işğaldan azad oldu və 30 il keçə yeganə bizim dövlətdir ki, bizim igid qəhrəmanlarımızdır ki, biz suverenliyimizi bərpa etdik. 90 il ərzində, bir əsr müddətdə heç kim tam olaraq torpağını işğaldan azad etməyib, bu bizə qismət oldu. Və sən də bu günləri Mingəçevirdən gəlmisən. Bəli, Mingəçevirdən gəlmişəm. Xankəndinin bu təmiz havasını burada otursan. Çox gözəl havası var, təmiz havası var. Allah şəhidlərimizə rəhmət eləsin, qadirlərə can sağlığı versin. Amin inşallah. Sağ olsun bizim gözəl prezidentimiz ki, bu dəmir dediyi kimi, dəmir yumruq yerindədir. Bu torpağı azad elədi, verdi bizə. Bəli. İnşallah ki, siz də Mingəçevir şəhərindən öz doğma yurdunuza, Ağdam şəhərinə köç edərsiniz. Tezliklə bu köç baş tutar. Siz də öz doğma eliniz, obanıza köçərsiniz. Orada xoşbəxt həyat yaşayarsınız. Sağlıq olsun. Çox sağ olun. Allah razı olsun əmizəm. Bəli, gedək gəzək. Bura o qədər böyükdür ki, insan gəzdikcə gəzmək istəyir. Sən vətən uğrunda buna fəxr edərəm mən. Sən vətən uğrunda buna fəxr edərəm mən. Könlüm ne zaman istese kurban vətəndir.
hüzran